Bugün hoş gelmişim. Ara gelmişim. Selyan'dayım. Gelmiş bir Selyan'a. Selyan'dayım. Yanımda Adil diye. Şey başlayayım lan. Demek şu anda ne gelmişim. Demek 2 gündür burada ya. 3-2. gündür. Posta vloga bugün başladı. Tamam. Mən gəlmiş üyü buradayım, gəzməyə gəlmiş. Uşaqlar mənə qarşıladılar, sağ olsunlar. Adil, mən buranı nə gələndən? Hə. Bir dənə indi birinci dəfə deyim, Niva, bir dənə Urban görürəm. Qulaq as. Mercedes ya da 07. Qardaş, biz nə qədər 07 Mercedes görsüydü, ürəyimiz nə ilə döyünür? BMW. Ürəyimiz BMW ilə döyünür, bəli. Yəni ki, zon köynəklərini də görsüydü, gəl də buraya. Bəli, ürəyimiz BMW ilə döyünür. Şuranda da Sarıçıqa ilə döyünür, ha şuran. O işdə o doğmanda Sarıçıqanı. Neyini, hara gedək, gedək PES basaq? PES yox, hamba. PES. Hamba. Yaxşı, uzanır o şunlu. Getdi yonda bir dənə. İndi buradayım. Gelmişim, deməli gəldim bir dənə. Nə üçün gəldin? Nəyi kəsəcəm? Adil yəni səni çox yazdım. Deməli, gəldim. Adil bir dənə 46 kuzeyimiz. 46 kuzeyimiz bir dənə səsəcəyi BMW təşkil eləmişik. Bir dənə də 015. 015 qırmızı rəngdə 015. Nömrəsi hərandı? 50. Yəni ki, buradan gəlmişdiksə, 15 çəkiriksə, o BMW ilə çəkməliyik də. Çəkməliyik, burad nə də olsa azmaz onu çəkməliyik də. Oyan bir yanı yox. Sizin də borcunuz bəyənməyik. Bəli. Adil zəhmət olmasa. Adili vlogumda iki dəfədir görürsünüz. Bəli dön, bəli dön. Bir də... Bəli gəl, bəli gəl. Empower. Düz gedək. Düz. Getdik də. Bir də... Hava signal verir bizə. Empower Klub Azərbaycan qrupundakı Adil admin idi. Həm də ki, Adil öz ustadır, avtomobil yani, ustasıdır. İnamarka, BMW, Mercedes. Adil, yəni bütün xarici maşınların ustasıdır. Adilin servisi Salyandadır, elə buradadır. Öz boxları var, orada işləyirlər. Orada mümkün olduğu qədər çəkib göstərəcəm. İndi gedək bir dənə PES basaq. Çoxdan da oynamıram, Bakıda hər yer bağlıdır. Mən PES oynayamıram, kombat. Karantin vaxtı, hə? Kombat. Kombat, baxar burda. Biz güləşçilər yəni kombat oynayırlar. Gedək bir dənə, görək. Burada bir zəfət oynayıram. Nefsalı oynamışam, burada oynamışam. Görək, hə. Beynisən. Beynisən, yoxsən. Beynisən, yoxsən. Qaç. Hə. Gəli. Şuradan arxada sana gəl. Şuradan sonra azaqlar, sən digil gəl. Belə. Bu tərə. Bura Salyantda, görün də, tanıyım buranı. Şey, nəysə, gedək. Klubda olanda şey, çəkəcəm. Gəldi Valiqa. Uşaqlar, özünüzü necə hiss edirsiniz? Xoşbəxtsiniz. Valla, siz demişlər. Bir dənə PES basaq, sonra bir dənə Adilə kombat basın. Dağıdım burayı. Qıçım erməninə yola salın və çıxım yedim başı. Bizdə xoruz edin. Və oyunun gedişatını göstərəcəm də, yəni uzmağımı, udmağımı göstərəcəm. Öbüz adım. Adil, uzmaqdan yoruldum. Uzmaqdan yoruldum, ey qədər. Sağ olsunlar. Videolarda baxasınız. Qonaq bunu bilmədilər, dağıtdılar mən.
Saçtılar mı hani? Evet. Ne var? Durak. Futbol da değil. Futbol da değil tuzmak. Ne ne durak? En kolu. Durak indi. Hara gidiyor durak? Avrupa'ya yalnız. Hara git. Bir de 0-15'i bir tane fotosun sildi. Ha, gedeyim bir tane 0-15'i. Bir tane saçay. Sen ne lan cümle sen ne? Neyse biz gidiyoruz. Hara gidiyor? Kendi. O kendi diziyor. Ha, neyse gedeyim göreceksiniz. Baxın, like eləyin, dislike eləyin, nə bilim, bəyəndirsə, çıxın bir də bəyənin. Yani, abunə olursa çıxın təzən bir də abunə olun, yani, diqqətli olun bir də abunə olmaq. Yəni, yorğundur. Hə, yorğundur, başlayalım. Nəsə, bu da sizə kombat, mən sizə adi, tükran. Nəsə, duraq, getdik. Salam hər kəsə, ikinci gündür, dənləri... Bəs biraz başqarışıq oldu, yorğunçuluq oldu. Adillə dedi, neyini, hara gedək? Dedi, gedək yemək basaq, sonra gedək evə. Nəsə getdik. Bəs bir dənə problemimiz oldu ki, Adilgirin server boxlarına gedə bilmədik. Sonra bir dənə mühüm problem oldu ki, BMW 46 kuzanı çəkə bilmədik. Vaxtımız olmadı, problem oldu, çəkə bilmədik. Amma. Mən sizə indi bir şey göstərəcəm. Adil, nə var burada? Sakitdir. Nə var burada? Yavaş-yavaş göstərim. Bir dənə nədir? Qırmızı bir dənə ceyran var burada. İndi deməli Adil gəl bura. Adil bir dənə keç o bir tərəfdən. Yəni gözdə bir dənə bu kapotunu açacaq bura. Gəldim. Mən qabaqdan danışaq görək. Cəmaətə nə deyəcək, nə edəcək. Gəl bura. Başla. Nə oldu? Bu əməlli başdı. Buna bu məşq deyə qarşına o məşq. Həyatından mı doymuyasan, yaşamaqdan mı soymuyasan, fələklər doymuyasan, keş qoşalar versən sən. Fələklər doymuyasan, keş qoşalar versən sən. Sən də dərin, mən də dərin, gəl söz deyək sərin sən. Sən də dərin, mən də dərin, gəl söz deyək sərin sərin. Al, gəlir, gedimik, arzularına yetmik. Əleyhimə qəlub etmək, qüvvəsi çatmaz bəşər. Əleyhimə qəlub etmək, qüvvəsi çatmaz bəşər. Yolun qırağında